Bakının Yasamal rayon məhkəməsinin qərarı ilə oktyabrın 31-də jurnalist və gənc fəal Şəmsistan Həziyev 30 gün müddətdən inzibati həbs cəzası alıb. O, xuliqanlıqda ittiham edilir. Məlumata görə Şəmsistan Həziyev oktyabrın 31-də evdən çıxan kimi dərhal polis inspektoru tərəfindən saxlanılıb. Polis şöbəsinə aparılan jurnalisti AXCB-ni dəstəkləməkdə partiyanın sədri Əli Kərimliyə dəstək olan materialların sosial şəbəkələrdə dərc etməsinə ittiham ediblər. Bundan sonra ona siyasi baxışlarından imtina etdiyi və peşman olması barədə ərizə yazmağı təklif ediblər. Jurnalistin bundan imtina etməsindən sonra onunla bağlı xuliqanlıq aktı tərtib edilib. Akta əsasən Şəmsistan Həziyev küçədə yüksək səslə söyüş-söyüb və polisin tələbinə məhəl qoymayıb. Səhiyyə Nazirliyi avtomobillə vurulan hüquq müdafiəçisi Oktay Gülaliyevin durumu ilə bağlı məlumat yayıb. Məlumatda deyilir, noyabrın 1-də saat 12:00 radələrində Oktay Gülaliyevin ailə üzvləri xəstənin Respublika Nevrocərrahiyyə xəstəxanasına keçirilməsini xahiş ediblər. City Hospitaldan cərrahiyyə əməliyyatını icra edənlər Respublika Nevrocərrahiyyə xəstəxanasının həkimləri olduğundan ailə üzvləri Gülaliyevin həmin həkimlərin nəzarəti altında olmasını istəyiblər. Bu səbəbdən də saat 14:35-də Oktay Gülaliyev City Hospitaldan Respublika Nevrocərrahiyyə xəstəxanasının reanimasiya şöbəsinə köçürülüb. Hazırda xəstənin vəziyyəti ağır sabit olaraq qalır. Qeyd edək ki, oktyabrın 29-cu saat 17:20 radələrində paytaxtın Nəsim rayonu ərazisində 28 May küçəsi ilə Puşkin küçələrinin kəsişməsində taksi fəaliyyəti ilə məşğul olan sürücü Kənan Abdullayev idarə etdiyi Hyundai Accent markalı avtomobillə yolu keçən piyada hüquq müdafiəçisi Oktay Gülaliyev vurub. Nəticədə ağır xəsarət alan hüquq müdafiəçisinin beyninə qan sızıb. Oktyabrın 30-da City Hospitalda Oktay Gülaliyev üzərində cərrahiyyə əməliyyatı keçirilib. Palmalı Şirkətlər Qrupunun rəhbəri Mübariz Məsimov avtomobil vurması nəticəsində ağır xəsarət alan və əməliyyat olunan hüquq müdafiəçisi Oktay Gülaliyevin müalicə xərclərinə kömək etmək qərarı verib. Bu barədə iş adamı öz Facebook hesabında yazıb. Stat. Hüquq müdafiəçisi Oktay Gülaliyevin keçirdiyi qəza ilə bağlı ailəsinə səbir diləyir, Oktay bəyə isə tezliklə ayağa qalxmasını arzu edirəm. Mən şəxsən Oktay bəyi tanımıram, amma son günlər mənə gələn mesajlardan sonra vəziyyətlə maraqlandım. İnsanlar durmadan mənə mesajlar və videolar göndərirlər. Məndən Oktay bəyə kömək etməyini istəyirlər. Təbii ki, əlimdən gələni köməyi göstərməyə hazıram. Lakin bunu heç kim öz tərəfinə çəkməsin. Oktay bəyin ailəsi ilə əlaqə yaradılacaq və nəyə ehtiyacları olduqları ilə maraqlanacaqlar. Allah Oktay bəyə yar və yardımcı olsun. Statın sonu. Azərbaycanda pensiyaya çıxanların sayında kəskin azalma gözlənilir. Bunu Azərbaycan Demokratiya Hürriyyə Hərəkatının sədri iqtisadçısı Qubad İbadoğlu deyib. Stat. Pensiya ala bilməyən 62 yaşına çatmış qadınlara və 67 yaşına çatmış kişilərə 130 manat qocalıq müavinəti veriləcək. Oktyabrın 1-dən minimum pensiya məbləği 200 manata çatdırılandan sonra yaşa görə pensiyaya çıxmaq üçün tələb olunan minimum pensiya kapitalı da artıb. Belə ki, mövcud qanunvericiliyə görə güzəşli qruplar istisna olmaqla pensiyaya çıxmaq üçün ya 25 il sığorta stajı, ya da 28.800 manat minimum pensiya kapitalı tələb olunur. Belə ki, 25 il stajına malik olmayanlar və ya 28.800 manat minimum pensiya kapitalını toplaya bilməyənlər pensiyaya çıxıb təqaüd ola bilməyəcəklər. Belələrinə hazırki qanunla 130 manat qocalıq müavinəti veriləcək. Pensiya ala bilməyənlər üçün 130 manatlıq qocalıq müavinəti aşağıdakı meyarlarla bu şəxslərə veriləcək. 62 yaşına çatmış qadınlara, 67 yaşına çatmış kişilərə, 3 və daha çox uşaq böyüdüb, 8 yaşına dək tərbiyə etmiş, yaxud sağlamlıq imkanları məhdud övladını 8 yaşına dək tərbiyə etmiş, 57 yaşına çatmış qadınlara, ana vəfat etdiyində yaxud analıq hüququndan məhrum edildiyinə görə 3 və daha çox uşağı və ya sağlamlıq imkanları məhdud övladını növbəti nikah bağlamadan tək başına 8 yaşına dək böyüdən 62 yaşına çatmış kişilərə. Onda qeyd edim ki, mövcud qanunvericilikdə minimum pensiya məbləği ilə pensiya çıxmaq üçün minimum pensiya kapitalı arasında düz mütənasib əlaqə yaradılıb. Bu o deməkdir ki, bundan sonra da minimum pensiya məbləği artdıqca pensiya çıxmaq üçün tələb olunan minimum pensiya kapitalı ona müvafiq yüksələcək. Belə davam edərsə, yəqin ki, Azərbaycanda pensiya çıxanların sayında kəskin azalma müşahidə olunacaq. Statın sonu. Azərbaycan Respublikası Prezident Administrasiyasının rəhbəri vəzifəsində yeni təyinat olunub. Bununla bağlı ölkə başçısı İlham Əliyevin verdiyi sərəncama əsasən Samir Rafiqoğlu Nuriyev administrasiyanın rəhbəri təyin edilib. Qeyd edək ki, Samir Nuriyev bu təyinata qədər Azərbaycan Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri olub. Dövlət başçısının bundan əvvəl verdiyi sərəncamla Samir Nuriyev Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri vəzifəsindən azad edilib. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.